Hər vaxtınız xeyir. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bugün dünyaya baxışda izləyəcəksiniz. Rusiya və Fransa Suriya ilə bağlı yeni təkliflər irəli sürür. Human Rights Watch kimyəvi silahdan istifadədə Suriya ordusunu günahlandırır. Guatemala'da avtobus 200 metr hündürlükdən çaya düşür. Rusiya ilə Fransa Suriyanın kimyəvi silahlarına nəzarətlə bağlı plan üzərində işləyir. Rusiyanın müdafiə naziri Sergey Lavrov bildirib ki, təfərrüatlı plan Suriya ilə bərabər hazırlanır və sənəd yaxın zamanlarda digər ölkələrə təqdim ediləcək. Fransanın Xarici İşlər Naziri Laurent Fabius deyib ki, Fransa yeni təklifini BMT-nin Təhlükəsizlik Şurasına təqdim edəcək. Təklif Şuranın Suriyanın kimyəvi silahları ilə bağlı məlumat verməsini tələb edən bəyannaməsinə əlavə olacaq. ABŞ Prezidenti Barack Obama Kongresdə Suriyaya hərbi müdaxilə variantını müzakirə edəcək. Bir sıra müsahibələri zamanı ABŞ dövlət başçısı məsələnin diplomatik yolla həllinin tərəfdarı olduğunu vurğulayıb. Bu axşam Prezident televiziya vasitəsilə xalqa müraciət edəcək. İnsan haqları qrupu Human Rights Watch keçən ay ölkədə yüzlərlə insanın ölümünə səbəb olan kimyəvi silahlarla hücumlara Suriya ordusunun məsuliyyət daşıdığını bildirib. Qrupun açıqladığı hesabatlarda deyilir ki, hücum zamanı istifadə edilən qumbaralar, çəkilən şəkillər və videolar, eləcə də həkimlər və şahidlərin dedikləri məsuliyyətin ordunun üzərinə düşdüyünü göstərir. Suriya hökuməti avqust ayının 21-i kimyəvi silahdan istifadə edilmədiyini, bunun Dəməşq yaxınlığında üsyançılar tərəfindən həyata keçirildiyini deyir. Human Rights Watch hadisənin müxalifətin törətdiyi barədə kifayət qədər dəlilin olmadığını bildirib. New Yorkda Çinin sabiq baş nazirinin kitabının təqdimat mərasimi keçirilib. Çinin sabiq baş nazirinin Çinin New York'daki konsulluğunda Zhu Rongji qeydləri islahatlara aparan yol 1991-1997-ci illər adlı kitabının təqdimat mərasimi keçirilib. Mərasimdə Zhu Rongji'dən video mesaj nümayiş etdirilib. Video mesajda o, Çində islahatlar apararkən üzləşdiyi çətinliklər haqda söhbət açdığı kitabının vacibliyindən danışıb. Kitab artıq Çində satışa çıxarılıb və indi Brooklyn Mətbuat İnstitutu tərəfindən ingiliscə dərc edilib. Sabiq dövlət katibi Henry Kissinger mərasimdə iştirak edib. Mərasimin sonunda Çinin Xarici İşlər Naziri, Baş Nazir Rongji tərəfindən imzalanan ingilis nəşrinin nüsxələrini paylayıb. Məhkəmə keçən il Dehlidə sərnişin avtobusunda gənc qadını zorlayan 4 nəfərin günahkar olduğunu təsdiqləyib. Sentyabrın 11-də hökmün qüvvəyə minməsi gözlənilir. Təqsirli bilinən 4 nəfərin asılaraq ölüm cəzası ilə üzləşəcəyi ehtimal edilir. Hadisənin 23 yaşlı qurbanı keçən ilin dekabr ayında dəmir çubuqla hücuma məruz qalıb və zorlanıb. Singapur xəstəxanasına aparılan həmin gənc qadın hücumdan 2 həftə sonra aldığı yaralardan həyatını itirib. Guatemalanın şimal-qərbində avtobusun qayadan dərin çaya düşməsi nəticəsində təxminən 44 nəfər həlak olub. Hadisə zamanı 46 nəfər xəsarət alıb. Xilas etmə dəstələri cəsədləri çayın üzərindən aparılan kəndir vasitəsilə bir-bir xərəklərdə çıxarmalı olub. Rəsmilər 54 sərnişin üçün nəzərdə tutulan avtobusda təxminən 90 nəfərin olduğunu deyib. Həlak olanlar arasında 3 körpə uşağın da olduğu deyilir. Avtobusun sürücüsünün San Martin Gilotepegue şəhərində aşırım yollarda idarəni itirməsi üzündən avtobusun qayadan 200 metr aşağıda olan çaya düşdüyü ehtimal edilir. Bu ərazi əsasən palçıqlı yollardan ibarətdir. Bu yollarda səki və ya digər təhlükəsizlik hədləri yoxdur. Günün mühüm xəbərləri və reportajlarını habelə bloqlarımızı Amerikanın Səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanınsesi.org'dur. Vaşinqtondan Amerikanın Səsinin televiziya studiyasından mən Bəxtiyar Zamanov sizinlə xudahafizləşirəm. Salamat qalın.